Selam, ümidlerimizin bu buraxılışında judodan danışacağıq. Judoyla məşğul olan uşaqlar və yeniyetmələrlə söhbətləşəcəyik. Gələcəyin çempionlarını birlikdə tanıyaq. Biz hal-hazırda Judo 2012 klubundayıq və gördüyünüz kimi burada uşaqlar üçün bütün şərait yaradılıbdır və bu çox vacibdir. Çünki valideynlər müəyyən yaşdan sonra başlayırlar öz övladları üçün idman yerləri axtarmağa və onlarda çoxlu sual yaranır və ən əsas da sual odur ki, uşaqlarını hansı idman növünə yönəldələr. Bizə də bununla bağlı çoxlu suallar, müraciətlər gəlir və hətta valideynlər də sual verirlər ki, niyə məhz Judo? Bu yaxınlarda Beynəlxalq Judo Federasiyası araşdırma aparıbdı və nəticə məlum olub ki, judo ilə məşğul olan uşaqların sosial davranışlarında müsbət təsir göstərir və sosial problemlər, emosional problemlər, həm yaşıdları ilə münaqişə xeyli azalır. Tədqiqat həmçinin onu da göstərir ki, uşaqlar ünsiyyətdə daha rahat olurlar, daha açıq olurlar, emosional özlərini daha yaxşı idarə edə bilirlər və bu o deməkdir ki, judo məşqləri uşaqların həm fiziki, həm də mənəvi sağlamlığına çox yaxşı təsir göstərir. Biz de Azərbaycan Judo Federasiyası olarak uşaqlara judo dəyərlərini və sağlam həyat tərzini aşılamaq kimi məqsədimiz var. Hədəfimiz də var. Yəni inanırıq ki, yaxın bir gələcəkdə hər bir ailədən bir judoçu çıxacaq. Yaşım var, judo ilə məşğulam. Judoya 10 il bundan qabaq başlamışam, 2-ci sinifdə. Respublika, Bakı və Avropa kuboklarında nəticələr vermişəm. Avropa kuboklarım Fransada və İspaniyada olubdur. Hər ikisində də qızıl medal qazanmışam. Birinci futbola getmək istəyirdim. Futbola gedəndə futbol yerinin yanında judo zalı var. Atam mən o tərəfə ora apardı və judo zalına baxdım, həvəsim artdı judoya və belə başladım judoya. Judoda hədəflərin nədir? Judoda inşallah istədiyim hədəflər Olimpiya dünya çempionu olmaq. Kariyeram sonu Olimpiyadın çempion olduktan sonra kariyerim başa vuracağım ve məşqçiliyə keçəcəm çox güman. Əsas biz uşaqları 6 yaşdan idman növünə götürürük. Ümumiyyətlə döyüş idman növləri, güləş idman növləri 6 yaşdan yaxşıdır ki, uşaqlar 6 yaşdan gəlsinlər. Ondan qabaq da yaxşıdır ki, gimnastika ilə, akrobatika ilə məşğul olmalı daha yaxşı olar. 6 yaşında judoya gələn uşaq burada hansı fəaliyyətlə məşğul olacaq? Əsas bir uşaqlarla biraz oyunlar, bu şəkildə başlayırıq uşaqlarla ki, həm idmandan yorulmasınlar, həm də ki, onlara bir maraq qatırıq ki, maraqlı olsun. Onlara indi bir dəqiqə biz gələn kimi güləş, fən atmağı göstərmirik. Bizi yıxılmalardır, oyun növləridir, bunlarla uşaqların başını qatırıq. Uşaqlara hamısını tövsiyə edirəm ki, yəni, idmanla məşğul olsunlar. Ya bizim judo da Olimpiya idman növlərindəndir, yaxşı idman növüdür. Ya hamını dəvət edirəm ki, judo idman növündən məşğul olsun. Ümumiyyətlə ki, judo idman növündən yox, bütün idman növlərindən məşğul olmağa, yəni sağlamlığa görə məşğul olmağa daha xeyirlidir. Balaca yaşlı idmançılarımız da var. İndi hal-hazırda bizim zalda var. 8 yaşı var. Yəni o uşaqlar yəni perspektiv idmançılardır. 8 yaşda, 9 yaşda idmançılar. Bu hamısı yəni beynəlxalq yarışlarda, zona yarışlarında, beynəlxalq Türkiyədə yarışlarımız olur, Moskvada olur, Ukraynada yarışlarımız olur. Bu yarışlarda hamısını uşaqlarımız yəni nəticə ilə gəlmişik. Mən Zeynal Foqdayım, 12 yaşım var. 2 ildir judo məşğul olmuşam. Əsədullayev Zeyd, 12 yaşım var. 7-ci sinifə keçirəm. 8-ci aydır ki, burada məşğul oluram. Uşaqlar, hansı nailiyyətləriniz var? Yasamalıda 3-cü yer tutmuşam. Xırdalanda 1-ci yer tutmuşam. İstanbulda da 2-ci yer tutmuşam. Mən bir dəfə Sumqayıtda olmuşam və 3-cü yerə çıxmışam. Necə gedir məşqlər? Yaxşı gedir və Zahur müəllimin tələbəsi olmaq böyük bir fəxirdir. 8 aydır judoya gəlirsən. Amma bundan əvvəl 2 il başqa zala gəlmişəm, Dinamoya gəlmişəm. Judo ilə məşğul olmuşam. Mənim arzum odur ki, heç kim məşqdə danışmasın, müəllimləri yormasın. Çünki onların ataları, anaları bura pul ödəyirlər ki, onlar məşq eləsinlər və burada danışmasınlar. Olimpiya çempionlarımız olandan sonra daha da maraq çoxaldı.
son illərdə biraz durğunluq var idi, amma şükürlər olsun, Allah Taala bizə nəsib elədi. Elnur Məmmədlinin qismində Olimpiya çempionluğu o sevinci bizə yaşatdırdı. Və ondan sonra da cüdoda artım da oldu, uşaqlarda da çox meyilli hiss olunurdu və indi də davam edir, o adət ənənə gedir. Cüdo bir elit idman növü olduğu üçün həqiqətən cüdoya maraq indi də çoxdur. Neçə yaşından uşaqlar yeniyetmələr arasında yarışlara qoşula bilərlər? Yeniyetmələr bizdə U18 sayılır, 18 yaşa qədər. Adətən 16-17 yaşlar cəlb olunur. Amma yenə də elə bir idmançılarımız olur ki, elə bir idmançılar çıxır ki, 15 yaşında da nəticə verənlər var. Yəni elə bir böyük uğurlara imza atanlarımız var. Mən bir misal da çəkə bilərəm. 2018-ci ildə Argentinada Buenos Aires şəhərində Olimpiya oyunları oldu. Orada bizim 15 yaşlı idmançımız Talıbov Vüqar Olimpiya çempionu oldu. Yəni, əməkçilərin böyük əziyyəti oldu orada. Yəni, bu bir nümunədir bizim üçün. 15 yaşda tarix yazdı. Onu qeyd edə bilərəm ki, hazırlıq üçün zonalarda yarışlar keçirilir. Orada seçim turları olur. O seçimlərdən sonra regionlarda olan idmançılar birbaşa Respublika çempionatına dəvət olunur. Amma Bakı şəhəri, Sumqayıt şəhəri arasında keçirilən şəhər birinciliyində nəticə verən idmançılar 1-7-liyə düşən idmançılar, onlar da Respublika çempionatına vəsiqə qazanırlar. Yeniyetmələrdən ibarət sırf Avropa kubokları 15 yaşdan yuxarı olur. Amma ondan aşağı olan illər üçün sırf təcrübi yarışlardır. Yəni ki, özlərinin sınaqdan keçirməsi üçün olan yəni belə yarışlar olur. Bu idman növündə daha yüksək nəticələr əldə etmək üçün bizə nə lazımdır? Çox gözəl sualdır. Yəni mən hər dəfə tələbələrimizə də o sualı verirəm. Burada ən öndə olan iradədir. İradədir. İdmançı iradəli olduqda o böyük nailiyyətlərə, böyük belə deyək, nəticələrə əldə edir. Amma iradə sınıqlığı olanda, iradəsizlik olanda bir çox şeylər itirilir. Yəni bu təcrübədə də çox olub, göstərilib. İradəsi möhkəm olan idmançı həmişə zəfərdə uğurda olur. Hansı nailiyyətlərin var cüdoda? Avropa kuboklarının mükafatçısıyam. Başqa Azərbaycanda keçirilən turnirlərin, başqa ölkələrdə bəzilərində keçirilən turnirlərin qalibi. Neçə yaşından yarışlara gedirsən? 9 yaşımdan gedirəm. Necə ümumiyyətlə cüdo ilə məşğul olmaq xoşuna gəlir? Bəli, xoşuma gəlir. Həvəskar olduğum üçün gəlmişəm. Belə qohumlardan falan olurdu da gedənlər, onlara baxırdım, televizorda görürdüm, ya maraqlanırdım. Hətta bizim idmançılar var ki, bu 60 kilo dərəcəsində 55, 50 kilo favorit idmançılarımız da reytinglərində kifayət qədər yuxarı reytinglərindədir. Federasiya tərəfindən də tapşırıq var ki, biz artıq bu yeniyetmələri gənclərə və böyüklərə hazırlaşdıraq və görünür ki, onlar da gələcəkdə Paris Olimpiadasında da çıxış eləyə bilərlər. 60 kilodan İmranov Nizami var. Çox perspektivli idmançıdır. Onu biz artıq gənclərə və ondan sonra böyüklərə hazırlaşdırırıq. Uşaqlar, hansısa nailiyyətləriniz var? Yarışlara getmisiniz hansısa? Bəli, var. Respublikaya getmişik, sonra Bakı çempionatına getmişik. Hansı yerləri tutmuşsan? Mən 3 yerdə tutmuşam, 2-ci yerdə tutmuşam, grapplingdən də iştirak etmişəm. Azərbaycan turnirlərində iştirak etmişəm, Türkiyədə nailiyyətlərim olub, Gürcüstan, belə. Mən idmanla məşğul olmaq istəyirdim. Atam məni zala getdi, belə xoşuma gəldi və məşğul oldum. Mən özümün böyük həvəsim idmana olduğuna görə o yüzdən cüdo ilə məşğulam. Niyə məhz cüdo, niyə başqa idman növü yox? Mənim xoşuma gələn idman növü budur. Dərsləriniz necə gedir? Yaxşı, hər şey 5. Hansı məktəbdə oxuyursan? 42. Burada müəllimlərinə nə demək istəyərdin? Hamısını salamlayıram. Cüdoda hədəflərin nədir? Cüdoda hədəflərim birinci olmaq. Harada birinci olmaq istəyirsən?
bütün yarışlarda, olimpiyadada, dünya çempionatlarında vs. Sənin cüdoda hansısa kumirin var? Yəni kiməsə məsələn baxıb deyirsən ki, mən onun kimi cüdoçu olmaq istəyirəm? Bəli, Zahir Paşayev. Usta cüdoçuların Avropa dünya çempionuyam. Hal-hazırda 2012 cüdo klubunun baş məşqçisiyəm. Cüdoya bu günləri axın var. Cüdo bu günləri dünyada inkişaf edən idman növlərindən biridir. Demək olar ki, futboldan sonra ikinci idman növü sayılır. Birinci, cüdoçu tərbiyəli olmalıdır. Qayda qanunlara riayət etməlidir. Vaxtı-vaxtında məşqlərə, yeməyinə, içməyinə, yatmağına, durmağına riayət etməlidir. Onları etməyən heç vaxt idmançı ola bilməz. Uşaqlar özləri, valideynlər özləri gəlirlər ki, məsələn, sizin vaxtınızda, bizim vaxtımızda deyə bir 10 il bundan qabağa hansısa ailədə deyərdi, qızımı cudoya qoy, deyərdi, siz nə danışırsınız? Bu günləri valideyn özü gəlir ki, mənim qızım cudo ilə məşğul olsun. Xədicədir. Sol adım Rahimli. Mənim yaşım 7 yaşım var. Ceyhun qızı. Xədicə neçə ildir cüdona məşğulsan? Mart ili, bu il. Bu il, mart ayında. Necədir cüdo məşqləri? Çətin deyil sənə? Yox, yaxşıdır. Neçənci sinifdə oxuyursan? İkinci idim, üçə geçirəm. Bəs cüdoya səni kim yazdırıb? Mənim atam deyib karate istəyirsən, yoxsa cüdo, mən dedim cüdoya. Niyə cüdonu seçdin, karateni seçmədin? Çünki karatedə orada bir dənə başına vura bilərlər, əlindən, ayağından başına vura bilər. Amma cüdoda obisi biyomlar var. Belə yıxılmaq var, obisi biyomlar var. Xoşuna gəlir cüdo? Hə, olimpik çempionu olmaq istəyirəm. Pandemiyadan sonra daha çox qızlar gəlir. Mənim məşqlərimdə bir 10-12 qız var. 5 yaşından, hətta axırıncı qız bu 16 yaşında gəlib yazılıb ki, mən cüdoya böyük marağım var. Ya, məlum məsələdir ki, qızlarla olanlarda fərq var. Qızların bu günləri mən sizə deyim ki, götürmə qabiliyyəti daha çoxdur. Bəlkə də qız azdır deyənə diqqətlə qulaq asırlar. Bizim qızlarımıza, məsələn, bu gün Məmmədov Zeynəb var, bizim klubumuzun idmançısıdır. Oğlanlar keçməyən çətinliyi o keçir. Qız oğlan fərqi yoxdur. Bu idman növü elə bir şey. Neymiş bu idman növü? Hər bir idman növü elə bir şeydir ki, yəni əziyyət görmürsən, çətinlik görmürsən, nəticə əldə eləmək qeyri-mümkündür. Yaşım var. 1 ildir cüdo ilə məşğulam. Nailiyyətlərim Antalya Derizədə olub. 3-cü yer tutmuşam. Mənim məşqim Zahir müəllimdir. Zahir müəllim tələbəsiyəm. Ona bir yerdə məşq edirəm. Məşqlər yaxşı gedir, yaxşı işləyir, əla gedir. Qızların cüdo ilə məşğul olmağı səncə çətin deyil? Xeyr, mənim görə asandır. Çox da çətin deyil. Özümü güclü hiss edirəm, stresimi atıram. Neçə yaşın var? 8. Cüdo xoşuma gəlir Aydın? Mən əvvəllər cüdoya getmişdim, orada yarışa getmişdim. 3-cü yerə çıxmışdım. Burnumu qanatmışdı, dostumun da gözünü. Sonra nə oldu bəs? Sağaldı, hamısı təzdən qayıtdın cüdoya? Hə, ondan sonra təzdən qayıtdı, karantin olduğu üçün gedə bilmədim, orada bağlandı. Tokyo Olimpiya oyunlarından sonra kariyeramı bitirdim və məşqçilik fəaliyyətinə başladım. Federasiya rəhbərinin qərarı ilə mən yeniyetmələrdən ibarət milli komandaya məşqçi təyin oldum. Hal-hazırda da fəaliyyətimi davam etdirirəm. Öz kariyeramda verdiyim yüksək nəticələri
çalışıram ki, yeniyetmə cüdoçularımıza məşq elətdirə-dirə, o gələcəkdə o nəticələri yeniyetmə cüdoçulardan görüm. Hal-hazırda milli komandamızda çox perspektivli idmançılarımız var. Onlarla yanaşı, yenə aşağı yaş qrupunda da perspektivli rezerv idmançılarımız da gəlir. Onlara rəqib olaraq. Ümid edirik ki, bu komandada gələcəyin Avropa, Dünya, Olimpiya çempionları inşallah yetişəcək. Məşq proseslərimiz təlim məşq toplanışında gün ərzində 2 dəfə məşq prosesimiz olur. Səhər məşqlərimiz adətən fiziki hazırlıq olur, ümumi fiziki hazırlıq. Axşam 5-də, 5-in yarısı bizim kimono məşqlərimiz olur. Həm taktiki məşqlərdir, həm fəndlər üzərində hazırlıqdır və randori məşqlərimiz olur. Səhər məşqlərimiz adətən saat 10-da başlayır, axşam məşqlərimiz də 5-in yarısı başlayır. Avropa Kubokları mükafatçıyam. İndi inşallah irəlidə də yarışlarımız var. Cüdo ilə məşğul olmaq sənin dərslərinə necə təsir edir? Təsir etmir. Həm məşqimdəyəm, həm də dərsdə yerində hamısı. Səhər məşqi olur, sonra dərs, sonra təzədən axşam məşqi. Yəni mane olmur. Yaxşı oxursan məktəbdə? Orta. Hansı fənlərdə marağın var? Azərbaycan dili, tarix. Cüdo ilə məşğul olmaq istəyən uşaqlara burada nə demək istəyərdin? Həvəslə yanaşsınlar məşqlərinə, inşallah əziyyətləri yerdə qalmaz. Kəmsə adı Umaram. Umar neçə yaşın var? 6. Sən də cüdona məşğul olursan? Mən 2 məşq gəlmişəm cüdoya. Buradan cüdoya gəlmək istəyən uşaqlara nə demək istəyirsən? Gəlsinlər, cüdo yaxşıdır, məşq məsinlər. Bizim olimpiya çempionlarımız var və dünya çempionumuz var. Həmçinin nəticə göstərən bir çox idmançımız var cüdo idman növü üzrə. Onları bu zala dəvət edirsinizmi? Ümumiyyətlə, uşaqlarla təcrübələrini bölüşsünlər. Bu ildən başlamışıq bu praktikaya. Həftədə bir dəfə bizim idmançılarımız gəlib, bizim vitse prezidentimiz, olimpiya çempionumuz, Pekin yay olimpiya çempionu Elnur Məmmədli gəlmişdi. İdmançılarla fərdi söhbət aparmışdı və öz bildiyini də idmançılara köməkliyi göstərirdi. Və bundan sonra da biz hər həftə hələ bir planlaşdırmışıq ki, veteran idmançılar və lider indi idmançıların böyüklər arasında çıxış eləyən əsas heyətdən idmançılar həftədə bir dəfə dəvət eləyək, həm bizə dəstək olsun, həm də uşaqlara motivasiya versin. Hansı nailiyyətlərin var cüdoda? Bakı çempionu, Respublika çempionu, kuboklarda çempion olmuşam. İspanya kubokunda çempion, Fransa kubokunda ikinci yer, Rumuniya kubokunda da üçüncü yerə nail olmuşam. Cüdo çox yaxşı idman növüdür. Şükür ki, bu idmanın içindəyəm. Yaxşıdır hər şey. Hansı zədələrin olub? Çiynimdə yüngül varı yırtıq olub, başqa etmişim. Zuborda olub güləşən vaxtı, ani səhvlikdən əlimi qoydum yerə, uşaq da üstümə düşdü, onda çiynim zədələndi. Cüdo sərt idman növüdür. Niyə məhz bu idman növünü seçmişsən? Çox idman növünə baxmışam belə, amma ən içmə yatan cüdo olub ona görə. Hansı məktəbdə oxuyursan? 30.000 nömrəli məktəbdə. Sən özün seçmişsən cüdoya gəlməni, yoxsa valideynlərin deyib? Mən seçmişəm. Niyə seçmisən cüdonu? Cüdo o yaxdı idmandır. Sən bəs cüdoya necə gəlmisən? Atam dedi. Atan idmançıdır? Hə. Hansı idmanla məşğul olur atan? Cüdo. Kimdir sən burada dostun? Tahir. Deyim. Az yaşmam, onunla bir yaş verim, ama ki, o güləşə bilmir, ama tez güləşirəm. Divana tuturam belə, özünü sökədə bilmir, mən bıraxa bilmir, oraya yapışdırmışam, özü mən eləyə bilmir, oraya yapışdıra bilmir. Bəs sən öyrət də ona? Öyrədə bilmişəm, duş eləyə bilmir. Uşaqlar, sizi hansı yarışlara aparıblar? Mənə aparıblar. Hara aparıblar səni? Əhməddiyə aparıblar. Əhməddiyə aparıblar. Kim aparıb sən Əhməddiyə? Atam. Yarışmısan orada? Hansısa yer tutmusan? Üçüncü yer.
tutmuşam, bir dənə birinci. Hazırda ölkədə 10-11 min uşaq cüdo ilə məşğul olur və onun 5-6 mini Bakıya və Sumqayıta aiddir. Qalanları isə region idmançılarıdır və 100-ə yaxın idman klubları, idman təşkilatları və gənclər idman məktəbləri fəaliyyət göstərir Respublikada. Bakıda və Sumqayıtda zalların maddi və texniki bazası kifayət qədər yaxşıdır. Regionlarda nisbətən zəifdir. Bununla bağlı da federasiya yaxın gələcəkdə bərpa və təmir işlərinə başlayacaqdır. Hər bir valideyn federasiyaya müraciət edə bilər və biz kömək edəcəyik ki, onlar öz yaşadığı ünvana yaxın cüdo klubunu tapsınlar. Dövlətin nəzdində olan məktəblər, gənclər idman məktəblərində cüdo dərsləri təmənnasızdır. Əlbəttə ki, özəl sektorda olan cüdo klublar ödənişlidir, ancaq onlar da şəhid ailələrinə, az təminatlı olan ailələrə dəstək göstərirlər. Bir nümunədir bizim üçün. 15 yaşda tarix yazdı. Buraxılışımızda cüdodan danışdıq. Cüdo ilə məşğul olan uşaqlar və onların məşqçilərini çəkdi. Gələn buraxılışlarda görüşənədək. Hələlik.